Mən sizə açıq deyirəm, Rüfət bəy, bu gün Gürcüstanda Azərbaycan Gürcüstan türklərinə ən böyük zərbəyi vuran Azərbaycanın burada olan təşkilatlar. Yəni İrandan, Ermənistandan, İraqdan, Ərəbistandan, Gürcüstan hakimiyyətinin özündən belə ən çox zərbəyi bizə burada vuran Azərbaycan təşkilatlarıdır. Açıq deyirəm. Onlar da bu millətin içərisində ayrı seçkiliyi yaradan, anlaşılmamazlıq yaradan, heç bir iş görməyən, nəm savadsız qurultaylar keçirən, savadsız medallar verən, nə bilim, belə yersiz, belə bizi feodalizmə sürüklüyən, geril yaparan, parçalayan, saymayan, hamısı Azərbaycan təşkilatlarıdır. Sizi əmin edirəm ki, yaxın aylarda Azərbaycan Gürcüstandakı mövqeyini tamamilə itirə bilər. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Gürcüstan Naminə Partiyasının sədri Fazil Əliyev söylüyüb. Sərhəddin bağlı olması Gürcüstandakı azərbaycanlıları sahibsiz qoymaqla yanaşı, iki dövlət arasında da soyuqluq yaradır deyə o əlavə edib. Mən sizi əmin eləyirəm ki, bu gedişlər yaxın aylarda dərdə, heç illərə keçməyəcək. Azərbaycan mövqeyini tamamilə Gürcüstanda itirmək üzrə də artıq açıq deyirəm. Çünki sərhəddin bağlı qalması nəinki Azərbaycanlıları burada sahibsiz qoymaq, İranın, İraqın, Ərəbistanın, Fransanın, Ermənistanın və ya Gürcüstan hakimiyyətinin öhdəsinə buraxmaq. Ha belə qonşu Gürcüstan dövləti ilə olan münasibətin özü, Gürcülərlə olan münasibətin özü gedib gəlməyin olmamayı, ondan sonra münasibətlərin soyuqlaşması, biznes əlaqələrinin olmaması, qonşu dövlət arasında istər-istəməz bu demək öz sözünü deməkdədir. İndi artıq biz dəfələrdə demişik, yeganə ümid yerimiz dünya Azərbaycanlılarının prezidenti İlham Əliyevədir. Artıq biz başqalarına inanmırıq və həqiqətən də görürəm ki, artıq 5-ci kolon çox dərinliklərə gedibdir və Azərbaycan hakimiyyətini istənilən deməli idarəçilikdə, istəyir qanunverici orqanda, istəyir icraçı orqanda və s. də çox dərin kök salıblar. Həmin kökdə avtomatik olaraq Gürcüstana da sirayət edir. Yəni onların da təyin elədiyi nümayəndələr elə özlərinin əqidə yoldaşlarıdır. Və bunların dilettantlığından, cahilliyindən heç bir iş görməmək bir yana, həm də ki, özlərini Azərbaycanlıların sahibi kimi, arxası kimi aparmaları və nəticədə heç bir iş görməmələri və s. Bu iki qat xəyanətdir. Ona görə ki, adam arxeyin düşür, kimlərə ki, ümid bəsləyirsən və s. Nəticədə görürsən ki, yox, ümid bəslədiklərimiz bizim dostlarımız deyil. Əksinə bunların elədiyi hərəkətlər Gürcüstanda yaşayan Azərbaycanlıların demək olar ziyanlıdır. Mən sizə açıq deyirəm, Rüfət bəy, bu gün Gürcüstanda Gürcüstan türklərinə ən böyük zərbəyi vuran Azərbaycanın burada olan təşkilatlar. Yəni İrandan, Ermənistandan, İraqdan, Ərəbistandan, Gürcüstan hakimiyyətinin özündən belə ən çox zərbəyi bizə burada vuran Azərbaycan təşkilatlarıdır. Açıq deyirəm. Onlar da bu millətin içərisində ayrı seçkiliyi yaradan, anlaşılmamazlıq yaradan, heç bir iş görməyən, nə bilim, savadsız qurultaylar keçirən, savadsız medallar verən, nə bilim, belə yersiz, belə bizi feodalizmə sürüklüyən, geril yaparan, parçalayan, saymayan, hamısı Azərbaycan təşkilatlarıdır.